Dekabrın 25-dən 26-sına keçən gecə sosial şəbəkələrdə Azərbaycanda bir sıra internet provayderların Meydan TV və Azadlıq Radiosunun saytlarına girişə qadağa qoyduğu haqqında məlumat yayılıb. Məlumata əsasən izləyicilər Meydan TV və Azadlıq Radiosunun saytlarına daxil ola bilmirlər. Bu xəbərə hələ ki heç bir rəsmi münasibət olmasa da, bəzi izləyicilər məhdudiyyətin qəsdən yaradılması qənaətindədirlər. Sosial şəbəkələrdə gedən müzakirələrdə isə bəziləri bu məhdudiyyəti texniki problemlərin olması ilə də izah edir. Bununla belə, hər iki xəbər portalının YouTube səhifələri çalışmaqdadır. Məsələ ilə bağlı Meydan TV-nin təmsilçisi Həbib Müntəzirin fikirlərini öyrəndik. Deməli, Azərbaycan sərhədləri daxilində hal-hazırda Meydan TV-nin saytından demək olar ki, 1-2 provider istisna olmaqla bütün provayderlərdə qadağan olunub, yasaqlanıb. Yəni ki, demək olar ki, yəni saytı girmək mümkünsüzdür. Söhbət desktop kompüterlərin vasitəsindən girişdən gedir də, yəni mobil provayderlərdə hələ ki həmin problem yaşanmır, amma kompüterlə saytı giriş mümkünsüzdür. Hardasa bir neçə gün ərzində bu problem var idi, amma tək-tük provayderlərdə idi. Amma indi isə demək olar ki, hamısında elədir. Yəni, çox güman ki, sabahda bir gündə ümumiyyətlə ölkə ərazisində tamamilə yasaqlanacaq. Mən şəxsən məsləhət bilərdim ki, bütün internet istifadəçiləri öz şəxsi provayderlərinə zəng edərək bunun səbəblərini soruşsunlar, maraqlansınlar ki, niyə görəməz Meydan TV bu problemlə üzləşib açığı. Azadlıq Radiosu da hardasa bir həftədir eyni problemi yaşayırdılar. Artıq onlar yeni domenlə açıldılar və onlar istifadə edirlər. Yəni, indi də bizdə də belə bir hal yaşanır. Ölkə başçısı İlham Əliyev dəfələrlə vurğulayır ki, Azərbaycanda internet azaddır. Amma bu hal şəxsən prezidentin dediklərinə əleyhinədir də, yəni dövlət gəlib bu kimi işlərə əl atmasın. Məsələni diqqətdə saxlayacağıq.